Selam izleyiciler. Bu videoda son sınavdan 10. sınıfa ait olan fizika sorularını izah edeceğim. Güvenli eşyatın çeşitli son sınavdan. Burada 10. sınıf 1. grup A varyantıdır. 4. grupta da aynı tip sorulardı. Ve nezere alın ki 9. sınıfın da sualların ekseriyeti aynıydı. Ve situasyon sualı da aynıdır olacak. Başlayalım 31. sualla. A ve B yarış avtomobilleri uygun olarak 50 ve 40 metre böyle sürətlə, düz xətlə beraber sürətlər şeydir. M'in finiş xəttini eyni anda keçir. Başlanıç anda B avtomobili finiş xəttindən hansı məsafədə olduğunu hesablayın. Öncə A avtomobilin olduğu məsafəyə baxırıq 400'dür və avtomobilin sürəti 50'dir. O zaman çatdığı zamanı tapsaq T bərabərdir S bölü V'dən 400 bölünsün 50 bərabərdir 8. 8 saniyə çatıb B avtomobilinin də sürəti verilib 40. O zaman S bərabərdir VT'dən 40 vurak 8 beraberdi 320. Yer bende. İkisi eyni anda çatdığına göre burada deyir ki eyni anda keçirlər, müddəti eyni götürür. 32. Hərəkət tənliyi 20 tep saat T kvadratı üstə gəl 10 şəklində olan cismin 4. saniyənin sonunda sürətini hesablayın. V beraberdi x eşittir. Törəməsini alırıq verir 20 çıxaq 2T. Buradan da V bərabərdir. 20 çıxaq, 2 vuraq. 4-cü saniyədə 2 vuraq, 4. 20-dən də 8-in çıxanda cavab olur 12. V variantı. 3-cü. Saat əqrəbinin 4 ütmə tezliyinin, dəqiqə əqrəbinin 4 ütmə tezliyinin nisbətini tapın. N bərabərdir 1 bölünsün T-dir, yəni tərs mütənasibdir. Ona görə N saat bölünsün N dəqiqə bərabərdir T dəqiqə bölünsün T saat. Dəqiqə əqrəbinin periyodu 1 saat. Saat əqrəbinin periyodu isə bu saatdır. Saat əqrəbinin periyodu isə 12 saatdir. Cavab olur 12-də 1. D variantı. 34. Əyrilik vərəsi 150 metre olan döngədə 30 metr bölə saniyə sürətlə keçən avtomobilin mərkəzə qaçma təcilini hesablayın. A bərabərdir V kvadratı bölünsün R düsturundan. 30'un kvadratı bölünsün 150. 30'un kvadratı bize verir 900. 900'ü 150'ye bölende verir 6. Ve ben. 35. Verilmiş kütləli cismin təcilin ona tərsinin əvəzləyici qüvvədən asılıq grafiki. A bərabərdir F bölünsün M olduğuna görə qüvvə ilə düz mütənasibdir. C bəndi. 36. Cisimə tətbiq olmuş 3 qüvvənin əvəzləyicisinin modulunu hesablayın. Öncə F1 ilə F3-ə baxırıq. Bunlar perpendikulyardır. Əvəzləyicisi kök altda F1-in kvadratı üstə gəl F3-ün kvadratıdır. Yəni 24-ün kvadratı üstə gəl 7-nin kvadratı. Bunları da toplayanda verəcək 625, yəni 25 Newton. Bir dənə 25 var. Biri də 3 və 1-ə görə gəlir. Bunun üzərinə düşür. F əvəzləyici bərabərdir 2F2. Bu da bərabərdir 50 Newton. A bəndi. 37. Ayın səthində cismə təsirin ağırlıq qüvvəsi 800 Newton olarsa, cismin kütləsini hesablayın. M bərabərdir F ağırlıq bölünsün J aydır. Yəni 8 bölü 1 onda 6. Bu da verir 80 bölü 16 için fikirləşsəz 5 kilo. D bəndi. 38. Şaqılı yuxarı atılmış cisim koordinatının zamandan asılı grafiki verilmişdir. 1, 2, 3 nöqtələrinə uyğun cisim sürətləri modul arasında hansı münasibət doğrudur? Burada 2 nöqtəsində sürət sıfıra bərabərdir. Çünki maksimal qalxma hündürlüyüdür və yerə yaxın olanın sürəti daha böyükdür. Yəni V1 kiçikdir V3-dən. 3 daha yaxın deyirəm. 1 kiçikdir 3-dən və V2 bərabərdir sıfıra. 39. Cisim F qüvvəsinin təsirə düz xətli bərabər sürətlə hərəkət etdirilir. Bu cismə təsirən sürtünmə qüvvəsi hansı fayda təyin edilir? Hansı istiqamət yönəlir? Sürtünmə qüvvəsi həmişə nisbi hərəkətin əksinə yönəlir. Yəni cavab A variantıdır. 40-cı sual. Üfüqi səth üzərində hərəkət edən cismə 8 Newton sürtünmə qüvvəsi təsir edir. Cisimlə səth arasında sürtünmə əmsalı 0,4 olarsa, reaksiya qüvvəsini tapın. F sürtünmə 8'dir, μ 0,4'dür.
sürtünmə bərabərdir mü vuran n düz durundan n-i, yəni reaksiya qüvvəsini tapanda f sürtünmə bölək mü. 8 bölək 0,10'da 4, yəni 80 bölək 4 deməkdir. Bu da verir 20 newton. Yebəndir. 41. Kiçik deformasiyalarda verilmiş yayın sərtliyinin onun uclarına tətbiq olunan qüvvədən asılı qrafiki sərtlik qüvvədən asılı deyil. Çünki sərtlik yalnız materialın növündən və həndəsi ölçülərindən asılıdır. Yəni SC bölək L0 düsturundan. 42. Şaqılı yuxarı yönəlmiş sabit A təcrübələrcədən liftin döşəməsində M kütləcisinin çəkisi hansı fərqə tapılır? Şaqılı yuxarı yönəlmiş olduğuna görə P bərabərdir M. J üstə gəl A ifadəsindən tapılır. Təcil yuxarı yönələndə çəki artır. Yəni, sükunət çəkisindən böyük olur. 43. Mali müstəvi üzərində sükunətdə olan 6 kilogram kütləli cismə təsir edən dayağın reaksiya qüvvəsinin qiymətini hesablayın. Mali müstəvi üzərində dayağın reaksiya qüvvəsi N bərabərdir. MJ kosinus alfa ifadəsində təyin edilir. Kosinus alfanı kənardan tapsaq, bitişik katet, yəni 80 bölünsün hipotenuzdur. Bu da 10'da 8 verir. Kəmiyyətləri yerinə yazırıq. 6 vuraq 10 vurulsun 10'da 8. Onlar ixtisar edir. 6 və 8'in 48 newton. Beybəndi. Yenə qeyd edirəm, mali müstəvidə sükunət sürtünmə, daha doğrusu dayağın reaksiya qüvvəsi MJ kosinus alfa ifadəsi ilə təyin edilir. 44. Hansı cihazla qüvvənin qolunu ölçmək olar? Qüvvənin qolunun vahidi metrdir və ruletka ilə ölçülür və yaxud xətkeşlə. 45. Qüvvə momentinin qüvvənin qolundan asılı qrafikində hansı nöqtə qüvvənin ən böyük qiymətinə uyğundur? M bərabərdir F vurulsun D düsturundan F-i, yəni qüvvəni tapsaq M bölünsün D-dir. Yəni momentlə düz mütənasib olduğuna görə momentə ən yaxın olan 2 ən böyük olacaq. Yəni, F-in böyük olması üçün M böyük, D kiçik olmalıdır. Cavab 2-dir. Çünki bizdən ən böyük qiymətini istəyir. 46. Dayaq üzərindəki çəkisizliyin taracıqda saxlayan qüvvələrin nisbətini saxlayın. F1-in qoluna baxırıq. 2-dir. F2-nin qolu. Deməli, 6-dır. Burada F1 bölək F2 momentlər qaydasına görə D2 bölək D1-dir. Yəni, qüvvə ilə qol tərs mütənasibdir. Çünki elə tarazlıqdadsa M1 bərabərdir, M2-dir. Momentlər eynidir. D2-nin yerinə 6, D1-in yerinə 2 yazırıq. Bu da verir 3. Qol böyük olan yerdə qüvvə kiçik olur. 47. Cismə təsir edən hansı qüvvənin momenti 0-a bərabərdir? Tarazlıq mərkəzindən, yəni fırlanma mərkəzindən, o nöqtəsi kütlə mərkəzi, keçən qüvvənin momenti 0-dır və o irəlləmə hərəkəti verir. Cavab 2-dir. Yalnız F2 qüvvəsi. Dəbəndir. 48. Yer səthinə müəyyən hündürlükdə 6 metr bölək saniyə başlanğıc sürətlə şaqılı aşağı atılmış cisim 3-cü saniyənin sonundakı sürətin hesablayın. V bərabərdir V0 üstə gəl JT düsturundan 6 üstə gəl 3 vuraq 10. Çünki şaqılı aşağı atılıb. Bu da 6 üstə gəl 30 bərabərdir 36. 49. Qabda olan suyun kütləsini 2 dəfə artırdıqda onun çəkisi necə dəyişər? P bərabərdir MJ-dir. Əgər kütlə artırsa, deməli, çəki də artır. 2 dəfə artırsa, 2 dəfə artır. 50-də. Newton bölək kiloqram hansı fizik kəmiyyətin vahididir? Bu, qravitasiya sayısının intensivliyidir. Çünki J bərabərdir F ağırlıq bölünsün M-dir. Əvəzləyəndə Newton bölək kiloqram deyir. 51. Hansı kürəcik tarazı vəziyyətindən çıxartdıqda öz başına əvvəlki vəziyyətinə qayıda bilir, yəni dayanıqlıdır. Dayanıqlı tarazlıqda olan 1, 2, bir də 4 kürəciklərdir. Cavab B bəndidir. 52-ci sual. Dayağın reaksiya qüvvəsi və sürtünmə qüvvəsi üçün Euler-Venn diaqramda X, Y, Z uyğun ifadələri müəyyən edin. BC-də vahidi Newton-da hər ikisinə aiddir, hər ikisi qüvvədir. Nisbi hərəkətin əksinə yönəlir sürtünmə qüvvəsi. Modulca cismin çəkisinə bərabər olur. Bu, dayağın reaksiya qüvvəsidir. Cism üfüqi səthdə sükunətdə olduqda. Dayağa perpendikulyar istiqamətdə yönəlir reaksiya qüvvəsidir.
3, 4, 1, 2. D variantı. Sonra açar sözler. Deməli, cismin yer tarafından cəzb olunduğu qüvvədir. Bu, ağırlık qüvvəsidir. 3. Çəki, yerin cazibəsinin cismin dayağı vasitə göstərdiyi təsirdir. 4. Ağırlık qüvvəsi cismə, çəki isə dayağı və ya sıxıya tətbiq edilir. 3, 4, 2, 1. 54. 8 metr bölü saniyə sürətlə yer səthindən şaqil yuxarı atılmış cisim maksimal qalxma endirini hesablayın. Hmax bərabərdir. V0-ın kvadratı bölü 2J-dir. 8'in kvadratı bölü 20, yani 64 bölünsün 20. Bu da beraberdi. Burada 2'ye ixtisar aparanda olur 32 bölü 10, 3 onda 2 metre. Əlli 5. Düz qatlar cidden 4 kilogram kütləcisinin sürətinin zaman tənliyi verilmişdir, şəkildədir. Şəklindədir. Cismə təsirin əvəzləyici qüvvəni hesablayın. Buradan A-nı tapanda A bərabərdir 2 və törəməsini alaraq tapırıq. 5-in törəməsi 0-dır, 2 T 2 verir. F əvəzləyici bərabərdir MA-da 2 vuraq 4 bərabərdir 8 N. 56. X1 bərabərdir X2, M1 bərabərdir 2 M2 olarsa, tarazlıqda olan çəkisiz yaylarda yəni elastiklik qüvvələri və yayların sərtlikləri arasında hansı münasibət doğrudur? Öncə F-ləri müqayisə eləsək. Burada F bərabərdir MA düsturundan tapılır. M1 bərabərdir 2 M2-dirsə, deməli F1 də bərabərdir 2 F2-yə. Kütləsi böyük olanın elastikliyi də böyükdür. F1 bərabərdir 2 F2. Sonra sərtliyi tapsaq, K bərabərdir F bölünsün X-dir. Yəni K1-i tapanda F1 bölək x, x1. F1-in yerine yazırıq 2, f2. x2'ye beraber olduğuna göre x1'in de yerine yazıram x2. K2'ni tapandaysa bu ile birbaşa f2 bölək x2'dir. Yani bu ifadədə de görürük ki, eyniyle ikincinin sertliği de birinciden, birincinin sertliği de buradan görsək K1 beraberdir. 2 f2 bölək x2'dir. Yəni K1 də bərabərdir 2 K2-yə. Uzanma eynidirsə, birincinin sərtliyi də ikincidən 2 dəfə çoxdur. 2 5. Sonra 57-ci suala baxsaq. Uyğunluğu müəyyən edin. X oxu istiqamətində düz xətli bərabər yavaşlayan. X oxu istiqamətində yavaşlayan zaman oxundan yuxarıda və zaman oxuna yaxınlaşan A variantıdır. Biri A, X oxu istiqamətində düz xətli bərabər yayınlaşan. Yenə zaman oxundan yuxarıda götürməliyik və zaman oxundan uzaqlaşmalıdır. 2-yə C, X oxunun əksi istiqamətində düz xətli bərabər yayınlaşan. X oxunun əksinə yayınlaşan isə B, Y variantlardır. Deməli, 1-ə oldu A, X oxu istiqamətində düz xətli bərabər yavaşlayan. 2-yə oldu C, X oxu istiqamətində düz xətli bərabər yayınlaşan. 3-ə oldu B və Y variantları. Keçək situasiya sualına. Yenə qeyd edirəm, 9-un sinifdə də situasiya sualı eynidir. Elvin quraşdırdığı bloklar sistemi vasitəsilə 20 kilogram kütləli cismi bərabər sürətlə müəyyən hündürlüyə qaldırır. Bu zaman ipin sərbəst uzu 5 saniyə ərzində 40 desimetr yer dəyişmə edir. J10-dur sürtünmə, ipin və blokların çəkisi havanın müqaməti nəzərə alınmır. Bu sistem qüvvədə 2 dəfə qazanc verir, yəni F bərabərdir, MJ bölünsün 2-dir. Bizə birinci sualda soruşur ki, ipin sərbəst uzuna Elvinin tətbiq etdiyi qüvvənin modulunu hesablayın. 2 dəfə qazanc verir, nədir? F bərabərdir, MJ bölü 2, kütləsi. Deməli, 20 kilogramdır. 20 vuraq 10 bölü 2, bu da bərabərdir, 100 newton. 59-da. Cismin sürətini hesablayın. V bərabərdir S bölünsün T-dir. Burada da verilənlərə baxsaq, deyir ki, ipin sərbəst ucu 5 saniyə ərzində 40 desimetr yerin dəyişir.
Bu ipin sürətidir. 40 bölünsün. Deməli 5, bu da bərabərdir 8 metr bölü saniyə. Bir də 40 desimetr bu 4 metr deməkdir. Bərabərdir 4 metr. Ona görə 4-ü bölürük 5-ə. Bu bərabərdir 0,8 metr bölü saniyə. İpin sürəti 0,8-dir. Və buradan yükün sürətini tapanda V yük bərabərdir. V bölünsün 2-dir. 0,8-i bölürük 2-yə. Bərabərdir 0,4. Sonra deməli, buradan da tapdıq ki, yükün sürəti 0,4 metr bölü saniyədir. Çünki cismin sürətindir. Yəni, öncə VIP tapdıq, S bölünsün T ilə, sonra cismin sürətini də tapmaq üçün VIP 2-yə böldük. İpin sürəti 2 dəfə çoxdur. Sonra 5-ci saniyənin sonunda ipin sərbəst ucunun cismə nəzərən sürətini tapır. Burada V, deməli, ip, yük. İpin yükə nəzərən sürətini tapanda V ip üstəgəl V yükdür. Yəni, 0,8 üstəgəl 0,4. Bu da bərabərdir 1,2 metr bölü saniyə. Çünki biz şəkilə diqqət etsək, ip aşağı dartırıqsa V ip aşağıya doğrudur və 0,8-dir. Yəni 4-ü 5-ə böldük. V yük isə yuxarıya doğrudur və 0,4-dür. Yəni 2 dəfə azdır. Bunlar da toplayanda, əks istiqamətdə olanda toplanır. 0,8-in üzərinə 0,4 gəlirik. Bərabərdir 1,2 metr bölü saniyə. Oldu uşaqlar. Beləcə 10-cu sinifə aid olan sualların da hər birini izah elədim. Sağ olun. Növbəti videolarda görüşənə qədər.